Bugün Qobustan rayonunda Zəfər gününə həsr olunmuş tədbir keçirilib. Tədbir vətənpərvər gənc Beyrək Hüseynov tərəfindən təqdim olunub. Tədbirdə şəhid ailələri, qazilər, müharibə iştirakçıları və rayon ictimaiyyəti iştirak edib. Belə bayram tədbirlərini rahat şəkildə keçirdiyimizə görə qəhrəman şəhidlərimizə, qazilərimizə, dövlət başçımıza minnətdarıq. Daim də minnətdar olmalıyıq. Axı biz artıq qalib xalqıq. Cəmilə Nəsir qızı, Rafiq Həsənov, Fərid Niftəliyev, Dünya TV.